Ümumi orta və tam orta təhsil səviyyəsi üzrə keçirilmiş buraxılış imtahanlarının nəticələri elan olunub. 2023-2024-cü tədris ilində Şəmkir rayonunda fəaliyyət göstərən 78 ümumi təhsil məktəbinin 9-cu siniflərinin 3164, 11-ci siniflərinin isə 1922 şagirdi imtahanda iştirak edib. 11-ci sinif şagirdlərindən 72 nəfəri 250-dən artıq bal toplayıb. Sona yaxınlaşmaqda olan tədris ilində Şəmkir şəhəri Məhəmməd Füzuli adına Təbiət və Humanitar Fənlər təmayüllü tam orta məktəb liseydə təhsil alan 66 nəfər 11-ci sinif şagirdi buraxılış imtahanında iştirak edib. Mart ayının 3-də şagirdlərimiz Dövlət İmtihan Mərkəzində mərkəzləşdirilmiş qaydada buraxılış imtahanı vermişdir. Və çox sevindirici haldır ki, keçən ilki tədris ilinə fərqli olaraq bu il bizim nəticələrimiz olduqca yüksək olmuşdur. Mən qeyd etdiyim ki, 288 baldan başlayaraq ən bizim yüksək nəticə İsmailov Elçin 11-ci sinif şagirdi İsmailov Elçin 288 bal toplamışdır. Eyni zamanda 281, 278, 275 və bu qaydada bizim 7 nəfər şagirdimiz yüksək nəticə əldə etmişdir. Keçən ilə nisbətdə mən deyim ki, keçən ilə nisbətdə bizim fərqlənməmizin sayı da bu il artmışdır ki, bizim 6 nəfər şagirdimiz, məktəbimizin şagirdi fərqlənməyə getmişdir ki, bunlar da tədrisinin sonunda təqdimatımız əsasında şagirdlərimiz fərqlənmə attestatı ilə təqdim olunacaqlar. İmtihan çox yaxşı keçdi, rahat keçdi və özümə inandığım üçün çox rahat şəkildə imtihana girdim və yaxşı nəticə toplayacağımı bilirdim əslində. Girdim, yazdım və rahat bir şəkildə çıxdım. Mənim ən böyük arzum Azərbaycan Tibb Universitetinə qəbul olmaqdır. Hədəfim 4-cü kursdur. Mənim anam ən başda olmaqla, atam, valideynlərim, qısacası, müəllimlərim, sinif yoldaşlarım, hamısı çox dəstək olmuşdu. Demək olar ki, yəni, imtihan heç çətinlik eləmədi. Çünki artıq 2 ildir ki, buna hazırlaşıram. Eyni zamanda xəyalım da hüquqşünas olmaqdır. İngilis sektorunda hüququ bu il bitirmək istəyirəm, yəni 1-ci kursu. Digər 3 kursu da xaricdə təhsilimi davam etdirmək istəyirəm beynəlxalq hüquq olaraq və Avropada qadın və uşaq problemləri üzrə mütəxəssis olmaq istəyirəm. Nizami Gəncəvi adına Şəmkir şəhər tam orta məktəbində 744 şagird təhsil alır. Məktəbin 30 nəfər 11-ci sinif şagirdi buraxılış imtahanında bu il iştirak edib. Məktəbin direktoru Rəfiqə Məmmədova 11-cilərin imtahan nəticələrini müsbət qiymətləndirərək 9-cu sinif şagirdlərinin göstəricilərinə toxunub. Bizim məktəbdə bu illəri 30 uşaq 11-ci sinifdən imtihan veriblər. Bu illəri yaxşıdır uşaqlarımız. Biz yenə bundan qani olmuruq. Biz uşaqlarla da danışmışıq. İndi deyir, bir dəfə də imtihan olacaq, onu da onlar yaxşı edəcək. Məktəbimizdə 744 uşaq şagirdimiz var hazırlıqla bir yerdə. Fərman Salmanov adına Şəmkir şəhər tam orta məktəbində 1214 şagird təhsil alır. Təhsil müəssisəsinin 150-yə yaxın şagirdi 9 və 11-ci sinif buraxılış imtahanlarında iştirak edib. Şagirdlər arasında ən yüksək nəticə 272 bal olub. 11-ci sinifimizdə 31 şagird imtahanlarda hamısı iştirak elədi. Bir nəfər şagirdimiz fərqlənmə attestatına layiq görülmüşdür. Ən yüksək bal toplamışdır, 253 bal. 9-lardan da 113 nəfər şagird iştirak etmişdi. Onlardan da yenə 2 nəfər şagirdimiz fərqlənmə attestatına düşmüşdür. 272 bal, biri isə 249 balla. Fən müsabiqələri keçirilmişdir. Fən müsabiqələrdən də yenə 8 şagirdimiz Respublika turuna vəsiqə almışdır. Bir nəfər şagirdimiz 8-ci sinif şagirdi kod saatında iştirak edərək 3-cü yerə layiq görülmüşdür. Cari tədris ili üzrə Şəmkir şəhər Əhməd Cavad adına tam orta məktəbin 11-ci siniflərində 71 nəfər şagird təhsil alıb. 11 şagirdin 200-dən artıq bal toplamasını diqqətə çatdıraq. Şagirdlərindən Gülər Quliyeva 284 bal toplamaqla məktəb birincisi olub.
Məktəbin 9-cu siniflərini cari tədris ilində deməli 87 şagird bitirmişdir. 7 aprel 2024-cü il tarixində buraxılış imtahanında iştirak eləmiş şagirdlərimizin hamısı nəticələrimiz 9-cu sinif nəticələri qənaət bəxş hesab etmək olar. Ümumi orta balımız 104 bal. Şagirdlərimizdən 6 şagirdimiz 200-dən yüksək nəticə göstərmişdir. Ən yüksək nəticəmiz 235 bal olmuşdur. Dəllər qəsəbə Zaur Abbasov adına tam orta məktəbdə məktəbə hazırlıq sinifləri ilə birlikdə 930 şagird təhsil alır. Buraxılış imtahanının nəticələrini bu məktəbin şagirdləri üçün qənaətbəxş hesab oluna bilər. Bunu bizimlə söhbətdə məktəbin direktoru Aynürə Rızayeva söyləyib. Məktəbimizin ümumi nəticələri qənaətbəxş hesab etmək olar. 11-ci sinifdə 40 şagirdimiz buraxılış imtahanlarında iştirak etmişdir və onların nəticələri qənaətbəxşdir. Belə ki, 4 şagirdimiz qırmızı attestatla layiq görülmüşdür. Eyni zamanda 200 plus bal toplayan şagirdlərimizin sayı da çoxdur. 9-cu siniflərimizdə də nəticə qənaətbəxş hesab etmək olar, amma biz bu nəticələrlə kifayətlənmirik və gələcəkdə hədəflərimiz böyükdür. İnşallah o nəticələrimizə, hədəflərimizə çatmaq üçün fəaliyyətimizi daha da genişləndirməyi düşünürük. Şəmkir rayonunda təhsilin inkişafı diqqətdə saxlanılır. Rayonda təhsilin keyfiyyətinə yönəlik aparılan işlər müsbət təsirini göstərir.